Muhtemelen. Reglamenti evet doğru bildiniz. Teşekkür ederek. Sırada Teşekkür Kafkas Üniversitesi Fen Edebiyat Fakültesi Kafkas Dilleri ve Edebiyatları Bölümü Kars Türkiye Tamara Hvedelyani Profesör Doktor Tamara Hvedelyani de Sudan Altun. Burada mısınız? Sudan. buradayız. Merhabalar. Sesimiz geliyor Buyurun, mu? söz sizindir. Please. Sesimiz geliyor mu öncelikle? Sesiniz geliyor. Tamam. O zaman başlayabiliriz. Წლების წინ იმ 26 მაისმა დიდი ბედნიერება მოიტანა საქართველოში, მაგრამ სამწუხაროდ ეს ბედნიერება დიდხანს არ გაგრძელებულა. დამოუკიდებელმა საქართველომ მხოლოდ 3 წელი იარსება. მაშინ ქვეყანაში რთული ვითარება იყო. ახლაც მძიმე მდგომარეობაა, მაგრამ ქართველები მთელი არსებით ვზეიმ თავისუფალ საქართველოს დაბადების დღეს, რადგანაც გვიხარია იმიტომ, რომ ვიცით. Male çöntüysat zikneba uketesi çoğreba bedniyeri tıra. Ez dğe simboluri ya imit omrum çöğenin naşromiz tema sruliye çöğüm tıkavi, am tarihs daim tıka. Dremendeli sakonferensiyo tema naşromi eligur, yani tam uki debeli sakartolu sakı simbolu, zoret im vitarebaz, atzı atzıqleps, raciqo, atas tıraz tıramedzels. Radgan meturkuliz rokopilat arvici, çemi kolega, sudan altun, yani tanıtori kesaubrebat naşromiş isahat. Dedi madbaba, saygıdeğer hocalarımız, kıymetli katılımcılar, öncelikle hepinizi selamlıyoruz kıymetli hocamla. Bugünden için öncelikle hocamızın kısa konuşmasından giriş yapmak istersek, bugün ilk olarak Gürcistan'da bağımsızlık günü, 26 Mayıs Gürcistan'ın bağımsızlık günü. 1918 senesinin 26 Mayıs'ında Gürcistan'da Ulusal Bağımsızlık Günü olarak ilan edilmişti ve 3 senelik bir bağımsızlık söz konusuydu bildiğiniz üzere. Bu 3 senelik bağımsızlıkta Gürcistan özgürlüğünü yaşamıştı ancak 3 sene sonra tekrardan Sovyet Sosyalist Cumhuriyet Birliği'ne dahil olan ülkelerden biri olmuştu. Daha sonra 91 senesinde bağımsızlığını almasıyla birlikte şu anda Cumhuriyetini tekrardan 30. yılını kutlamaktadır. Zor zamanlar geçirdi Gürcistan, çetin dönemlerden geçti. Bununla alakalı da aslında tevafuk olan bizim konumuz da yine bağımsız Gürcistan'daki bir karakter sembol Elia Gordeliani ile alakalı olacak. Yani bunu özellikle seçmedik bu konuyla alakalı bir ne diyelim hani öngörümüz olmadı ama denk geldi diyelim. Aynı zamanda bugüne dair Gürcistan'ın bağımsızlık gününü tekrardan kutluyoruz. Gürcistan'ın ve bütün Kafkasya'nın selameti için Türkiye olarak zaten yanlarında olduğumuzu her zaman biliyorlar. Hem Azerbaycan'ın hem Gürcistan'ın. Umarım daha refah, daha sağlıklı, daha başarılı günlere ilerleriz. Bu iyi temennilerimizle konferansımızı bildirimizle devam etmek istiyoruz. Bugünkü konumuz hocamızın Türkçesi çok akıcı olmadığı için kısaca bir Gürcüce giriş yaptıktan sonra konumuzun kısa özetini ben size takdim etmek istiyorum müsaade ederseniz. Başlığımız Elia Gordeliani, bağımsız Gürcistan'ın sanatsal karakter sembolü. Aslında radyodaki dua hikayesinde Nikol Lotkipanidze. Bunu kısaca size anlatmak isteyeceğim. Çok fazla vaktinizi almadan, değerli zamanınız içerisinde, kim merak eden iştirakçılar içerisinde yine elektron kitabımızda da makalemiz yer alacak. Makalemizin özeti şu şekilde yer almakta. Gürcü milletinin kökü çok uzun yıllara geçmişe dayanmaktadır. Kafkasya'nın en etnik milletlerinden biri olan Gürcü halkı yüzyıllar boyunca istila halinde olmuş bir ülkedir Gürcistan. Gürcü yazar Nikol Orkpanidze radyodaki dua ya da radyoti şelotva radyoti adlı hikayesinde sınırsız nihilizme kapılmış, çaresiz, geçmişe takılıp kalmış, geleceğini öngöremeyen, umutsuz bir Kafkas Gürcü halkı çizilmekte bu eserde.
Baba Eser'le birlikte kendi milletinin gelişmesini isteyen bir halkın ümidi söz konusu. Ancak bu ümitle birlikte, talihsizlikle birlikte, beklentisi çepeçevrelenmiş, çevresinde büyük güçlerle birlikte ayağa kalkmak isteyen bir millet, bir halk söz konusu. Ve bu Gürcistan'ın 1918'deki Rusya'ya karşı bir başkaldırısı niteliğinde o dönemde yaşamış olan bir kadın profilinin, kadın gözünün aslında Gürcistan gözüyle edebiyata yansıması olacaktır. Bu durum mücadeleyi, özveriyi ve gerçekleştirmek istenen asıl hayal olan Gürcistan'ın bağımsızlığını ifade etmektedir. Ancak söz konusu olay Rusya'nın baskısından kurtulmak isteyen ya da Kızıl Ordu'nun Gürcistan'a yapmış olduğu seferleri aslında anlatmak isteyen bir ne diyelim örneklenmiş hikaye niteliğindedir. Ve Gürcü milletinin rahat bir nefes alması istenmektedir bu hikayeyle birlikte. Nikola Kipanidze bu eseri yazarken aslında radyonun o dönem için halk üzerindeki etkisine de değinmek istemiştir. Çünkü radyo ile birlikte iletişim kurulmaktadır. Radyo ile birlikte insanlar bir şekilde uyandırılmaktadır. Halka bilgi verilmektedir. Bu radyonun aracılığıyla insanların milli duyguları uyandırılmak istenmiştir. İşte bu radyodaki Dua adlı hikayesinde genç ve güzel bir kadın olan Eli Gordeliani'nin hayatı anlatılmaktadır. Ve aynı zamanda o dönem Gürcistan tarihini, Gürcistan ulusunu kısa motiflerle bize ifade etmektedir. Eli bir kadın karakterdir. Kadın karakter kendi vatanının zor halleriyle iç içe geçmiş bir karakterdir. Gürcistan aslında o dönem için Eli ile birlikte bir sembolik yüz olarak anlatılmaktadır. Çünkü o dönemde Gürcistan yani ülke Rusya, İngiltere, Amerika ile yakınlaşma gayretleri kurmaktadır. 1918 senesinden bahsediyoruz ve o dönemde Rusya ile kopmak isteyen, Avrupa'ya yönelmek isteyen, Amerika'dan destek bekleyen Kafkasya'daki küçük bir millet olan Gürcülerden ve Gürcistan'dan bahsediyoruz. Kadim bir millet, evet köklü bir millet, dili, etniği, özellikleri olan bir millet Gürcüler ve bu varlığını devam ettirmek isteyen bir millet. İşte yapılan bütün emekler, bütün çabalar bu çerçevede ilerleyecek. Gürcistan bütün tarihini de bağımsızlık ile geçirdiği için yani siyasi politik durumların edebiyata yansıması olması niteliğinde de önemli bir eserdir aslında. Gürcü milleti bu konumdan işte ne diyelim araya sıkıştırılmış, Avrupa'dan istediği desteği görememiş, Amerika coğrafi kendisine uzak olan bir millet olması itibariyle de gene istenilen beklediği desteği görememiş. Ara ara daha farklı ilişkilere girmiş bir millettir. Karakterimiz de aynı şekilde Eli de farklı evlilikler yaşayarak farklı milletlerden, farklı ırklardan yaşatmış olduğu bu evliliklerle beraber farklı arayışlara girmektedir. Ve bir nevi ayakta kalma mücadelesi yapmaktadır bu Eli karakterimizde, bu kadın karakterimizde. Nitekim istediği sonuçları elde alamayacaktır. Çünkü hep şu sonuç elde olacaktır ya da şu sonuca varılacaktır. Kişinin kendi mutluluğuna ulaşabilmesi, kişinin kendi özgürlüğüne ulaşabilmesi ki devletler de aynı kişiler gibidir. Doğar, büyür, gelişir ve zamanla ölebilir ya da yok olabilir. Ancak varlığını devam ettirebilmesi için o içindeki dirayeti, içindeki gücünün kendinin görmesi gerektiğine inanır. İşte Eli karakteri de kendi içerisinde o gücü, o inancı fark ettiği anda ülkesinin de gerçekten bağımsız olabileceğine inanır. Ve Gürcistan'da ancak bu şekilde bağımsız olabileceğine inanır. Bu şekilde çalışmamıza yer vermeye çalıştık. Kitabımızdaki kısıtlı örneklerle ki eserimiz Gürcüce, Türkçe'ye çevirmeye çalıştık elimizden geldiği kadar. İki dilde vermeye çalıştık. Anahtar sözcüklerimiz yine Eli Gordeliani, Nikola Kipanidze, radyodaki dua, Gürcistan ve edebiyat olarak nitelendirdik. Bu şekilde kısaca özetlemek istedim. Çok da fazla zamanınızı almak istemiyorum. Umarım makalemizi beğenir, Gürcistan'ın o zamanki dönemi hakkında kısa bilgiler edinir, takdirinize sunmak isteriz. Tekrardan Gürcistan'ın, Kafkasya'nın refahı için Türkiye olarak yanlarındayız. Her iki devleti destekliyoruz. İkili ilişkilerimiz her geçen gün artmakta Gürcistan'la da. Umarım daha ileri seviyelere de geçeceğizdir. Teşekkür ediyorum sevgili hocalarım. Teşekkür ederiz. Thank you very much. Tamar Kadaveli, congratulations to the people of Georgia, the Republic of Georgia. And thank you for this wonderful presentation, Sudan Hanım, Tamar Hanım.
Next presentation, Farajollaeva Elmira, Baku State University. Her presentation in Russian, I guess, «Историческая личность Кероглу в видении Джордж Санд». Please, the word is... yes. Фабет Ханам, Фараджулаева не будет выступать. Okay. Okay, thank you. Next speech, next presentation, Aslan Knyaz Ilyasoglu, Baku State University, Doctor in Pedagogical Sciences, Nizami Gencevi'nin İskendername poemasında kitabının ve kitabın ve mütaliyenin değeri. Please. Aslan Knyaz. Çok sağ olun, teşekkür ederim. Değerli Saadet Hanım, hürmetli simpozyum iştirakçıları, mühterem Elada Hanım da algısıyla burada. Mene ayrılan vaxt çerçevesinde mevzumu ehate etmeye çalışacağım. 12. əsrdə Azərbaycan intibahının qızın səhifələrini yazan Nizami Gəncəvi, dünya ədəbiyyatında yeni dövr açan, şərq xalqlarının bədii, etik, estetik, fəlsəfi təfəkkür tərzini istiqamətləndirən, şərqlə qərb arasında mənəvi körpü yaradan misilsiz sənətkardır. Dahi şairin zəngin ədəbi irsi onu eyni zamanda şərq, eləcə də Azərbaycan kitab mədəniyyətinin Kızıl dövrünü yaradan kitabşünas kimi dəyərləndirməyə əsas verir. Nizami yaradıcılığının zirvəsi, tarixli ədəbi epopeya olaraq qiymətləndirilən İskəndərnam poemasında şairin kitab və mütaliə ilə bağlı kəlamları olduqca diqqətə layiqdir. İskəndərnam əsərini yazmaq üçün şair Gəncə və Bərdə kitabxanalarında çalışıb, orada saxlanılan bütün tarixi və ədəbi mənbələri dərindən öyrənib. Məşhur Avesta kitabını İskəndərin yandırması ilə bağlı əhvalatı nəzmə çəkməklə, sənətkar əslində Zərdüşmüşlə əlaqədar olan yazılı tarixi materiallardan, həmçinin xalq arasında İskəndərlə bağlı yayılan rəvayətlərdən istifadə etdiyini özü təsdiqləyir. Şair müxtəlif dillərdə yazılmış tarixi mənbələr üzərində işləməsi ilə bağlı belə yazır. İskəndər haqqında heç bir əsərdə məlumat görmədiyim yırcan bir yerdə, Hər köhnə nüsxədən əsas alaraq onu öz şeirimlə bəzədim ancaq. Şairin fikrincə gizli sirlər bəyan edən əsərin məzmununu dərk eləmək üçün təkrar oxumaq, həm də dünya görüşü artırmaq lazımdır. Ən qədim tarixi əsərlərdən mən Yəhudi, Nəsrani, pəhləvilərdən ən incə sözləri əlimə saldım, qabığı ataraq məğzini aldım. Bu parça Nizaminin bir neçə xarici dil bilməsini, türk, ərəb, Fars mənbələrinlə yanaşı, Yəhudi, Nəsrani, yəni Xristiyan, pəhləvi dillərində olan mənbələrdən istifadə etməsini, o dövrdə Azərbaycan kitabxanalarında bir çox xarici dillərdə kitabların saxlanılmasını da təsdiqləyir. Şair daha sonra tarixi mövzuda qələmə aldığı dastanın uğurlu alınması və anlaşılı olması üçün hansı çətinliklərdən keçdiyini belə təsir edir. Müxtəlif dillərdən yığdım çox sözlər, Bunlardan düzüldü yazdığı məsər, saydığım dilləri ətraflı bilən saxlar öz dilini mənə töhmətdən. Əsərin başlanıcında yazmağa başladığı dastanın başqa əsərlərdən üstünlüyü haqqında söz açan Nizami, ən mahir kitab təbliğatçısı kimi əsərin diqqətlə oxunmasını oxuculardan xahiş edir. Saxta əhvalatlar, yalan hadisələr, uydurma süjetlər üzərində qurulmuş kitabları kəskin tənqid edən şair, müəllifləri həyat hədiqətlərini əsaslanmağa, gerçəklikləri qələmə almağa dəvət edir. Sənətkar öz oxucusuna ilk dəfə tanış olduğu kitaba diqqətlə yanaşmağı, onun cildinə, tərtibatına aldanmamağı, məzmununa, mənasına bələd olmadan ona dəyər verməməyi tövsiyə edir. Bir təbərrik yazıb versə kimsənə, aç, oxu, məna tap, uyma cildinə. Bununla yanaşı şair kitabın məzmunu ilə formasına uyğun gəlməsini, Məzmunla cildin bir-birini tamamlamasını bir şərt kimi irəli sürür. Şair oxucuların dəyərli kitabları tapıb oxuya bilməsi üçün şəhərlərdə kitabxanaların, kitab dükanlarının açılmasının vacibliyi də vurğuluyor. Sənətkar sözə dəyər verən, mətləbi anlayan, məzmunu qavrayan, hazırlıqlı oxuculara yüksək rəğbətini bildirməklə yanaşı, kitabdan, sənətdən başı çıxmayan nadan adamlara şeir oxumağın faydası olduğunu da söylüyor. Nizami insanı kitab oxumağa,
oxuduğunu anlamağa, anladığını dərk eləməyə, dərk etdiyini öyrənməyə, öyrəndiyini öyrətməyə çağırır. O bilik qazanmaq üçün özünün də yuxusuz gecələr keçirdiyini belə etiraf edir. Hər gecə biliyə qapı açmadan başımı yastığa qoymadım bir an. Nizami şair və alimləri elə kitab yazmağa səsləyir ki, həmən kitabı ürəkdən sevinsin hər bir oxuyan, zövq alsın fikrini dərindən duyan. Tamamilə təbii olaraq Nizaminin əsərlərinin qəhrəmanları da sözü uca tutan, kitabı yüksək qiymətləndirən, filosofların əsərlərini mütaliə edən şəxsiyyətlərdir. Bu baxımdan şairin ədəbi qəhrəmanı İskəndər öyrənmək, elmə yələnmək üçün səylə çalışır. Onu ağıllı, kamallı, ədəb ərkanlı görmək istəyən atası Feyləqus, oğlunun məşhur alim Niqumaşın yanına aparır. Daha sonra şair yazır ki, artıq hökmdar dövrünün ən məşhur alimlərlə oturub durur. Onlardan məsləhət alır. İskəndərin ev məclisində ondan əvvəl və sonra yaşamış 7 qədim Yunan və Roma filosofları, Ərəstu, Qalinas, Sokrat, Talis, Əflatun, Ferrurius, Hürmüz iştirak edirlər. Alimlər məclisində İskəndər öz fikrini onlara belə izah edir. Çox gecə keçirdik biz keyf edərək, gəlin bu günü də elmə sərf edək. Poemanın ikinci hissəsi olan İqbalnamədə Nizami elmi fəlsəfi məsələlərdən söz açır. Şair qüvvət elmdədir deyən İskəndəri alim bir hökmdar kimi təsvir edir. O cəmiyyətdə alimin və elm adamlarının rolunu yüksək dəyərləndirərək İskəndərin dilinlə deyir. Alimdir gözümdə ən əziz insan. Elmlə, hünərlə, başqadır heç kəs üstünlük edə bilməz. Dahi sənətkarın fikrincə elmə, biliyə yələnən hökmdar ədalətli olar, zülmə yol verməz. Nizami yazır ki, İskəndər uzaq səfərlərə gedərkən özümlə kitablar aparırdı. İşğal etdiyi ölkələrdə hərbi qənimət kimi əldə elədiyi kitabları öz ölkəsinə aparmağa ciddi fikir verirdi. Məlumdur ki, qədim İskəndərin kitabxanası İskəndərin o dövrdə həyata keçirdiyi siyasətin nəticəsində yaranmışdı. Məsələn, İranı ələ keçirən İskəndər ölkədəki kitabların Ruma daşınması üçün xüsusi əmr verir. Orada kitabxana varsa nə qədər işarə elədi tez gətirsinlər. Nizaminin qəhrəmanı İskəndər ölkəsinə qayıtdıqdan sonra alimləri çağırıb kitabxanalarda toplanmış elmə əsərləri tərcümə etdirir. İstər Rum elində, istər Yunanda, dünya dillərində nə var cahanda buyurdu tərcümə edilsin bütün bilik xəzinəsini doldurmaq üçün. Təkcə bu parçanın təhlili aydın göstərir ki, Nizaminin kitab və kitabxana haqqında fikirləri onun yaşadığı dövrün çox yüksək zirvəsi hesab edilə bilər. Dür yığdı elm üçün bir-bir hər yandan, bunlardan yarattı böyük bir ümman. Göründüyü kimi Nizami kitabı dür, kitabxananı dür ümmanı, bilik xəzinəsi adlandırır. Beləliklə İskəndər kitabı xəzinə ilə, qızımla bərabər tutur, onu layiqincə dəyərləndirməyə bacarır. Əziz dostlar, əsrlər ötsə də, nəsillər dəyişsə də, sözünün hikməti, kəlamının qüdrəti, yaradıcılığının heyrəti zərrə qədər də azalmayan Nizami Gəncəvi İskəndər namənin gizli sirlərlə dolu olduğunu bəyan edir. Özü deyirdi, Nizami aləmə bir də səs salsın, adı bu əsərlə əbədi qalsın. İnanırıq ki, Prezidentimiz İlham Əliyevin Azərbaycan Respublikasında 2021-ci ilin Nizami Gəncəvi ili elan edilməsi haqqında 5 yanvar 2021-ci il tarixi sərəncamının işığında şah əsərlər müəllifi olan sənət tarifimizin kitabla, mütaliə ilə bağlı bütün kəlamları gələcəkdə daha geniş araşdırılacaqdır. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Biz de teşekkür ederek değerli Aslan Bey. Thank you for this wonderful presentation. Dr. Aslan Knyaz from Baku State University. Next presentation, Azerbaijan State Pedagogical University, Alaverdiev Vagif, Doctor in Philology. Alaverdiev Vagif, filologiya üzrə fəlsəfə doktoru, Azərbaycan Dövlət Pedagoji Universiteti, Ağcabədi filialı. Rəsul Rza yaradıcılığında yeni forma, vəzini və obrazlı poetik ifadə vasitələri. Buyurun, söz sizindir Vagif Bey. Galiba Vagif Bey de burada değildir. Okay, next presentation. Muhtarzadə Nuridə,
Azerbaijan Diller Üniversitesi, Azerbaijan Language University of Languages, Mutazade Nuri'de. 21. asırda keçitte Türk poeziyasının esas istikametleri. Buyurun, söz sizindir Nuride Hanım. Hamınızı selamlayacağım. Konferans iştirakçılarını reglamenti nəzərə alaraq çalışacağım ki, fikrimi çok kısa ve öz olarak çatdırım. Mövzum 21. əsr keçiddə Türk poeziyasının əsas istiqamətləri adlanır. Azərbaycan Dillər Universitetinin əməkdaşı olaraq qatılıram. Ümumiyyətlə, məqalə haqqında çox qısa məlumat vermək istərdim. Çox uzun çoxa yol verməyim. Çünki təbii ki, məqalənin PDF variantı oxunulacaqdır, dərc olunacaqdır və həm də yorğunçluğunuz nəzərə alıb qısa danışmaq istərdim. Məqalədə əsas məqamlara toxunmaq istəyərdim ki, 21-ci əsr Türk şiirinin xronoloji baxımından əsas iki önəmli dövr yaşaması haqqında söhbət açılır. Təbii ki, bu biri 1923-cü Cümhuriyyətin elanına qədər ki dövr və ikinci Cümhuriyyət dövrü poeziyası hesab olunur. Həmçinin məmləkət ədəbiyyatının rəvac tapdığı bu dövrdə ayrı-ayrı şair və yazıçıların müəyyən fikir ətrafına toplanaraq düşüncələrini, şiir haqqındakı görüşlərini yaymaq üçün jurnalların çıxarılması, çıxardıqları jurnallarda izlədikləri yollara görə müxtəlif qruplara ayrılmasından söhbət açılır. Şiir anlayışını dəyişən, sənət poetikasını yeniləyən qəribçilər, beş hecaçılar, yedi məşaləçilər haqqında söhbət açılır. Şeiri sadə insanların zövquna uyğun, fikir yüklü bir ədəbiyyatın məhsuluna çevrilməsindən danışılır. Məqalədə həmçinin vəznin, qafiyənin, musiqili ahəngi inkar etməklə şeirin obrazlığının dəyişilməsi vurgulanır. Və uzun illər Türk ədəbiyyatında hakim mövqedə olan əruz vəzinin hökmranlığına son verərək, xalq ədəbiyyatı şiir şəkillərindən istifadə edərək əsərlərin yazılmasından bəhs olunur. Həmçinin təqdim olunan məqaləmizdə romantik şeiriyyətə bəzənmiş, yüksək üslubu ilə seçilən şeirin yerini, yeni tip şeirin alınmasından, sonra xalqın dərdini poeziyaya gətirən bir şeir növünün yaranmasından bəhs edilir. Poeziyada həmçinin köklü dəyişikliklərin nəzərə çarpılmasından bəhs edərkən qeyd edilir ki, çox fəaliyyətli şeir formalarının, üslublarının, anlayışlarının ortaya çıxması və hər birinin özünə məxsus yolu, şeir tərzi, sənət anlayışı olması 21-ci əsrə böyük bir ədəbi təcrübə kimi keçmişdir. Bu məqalədə iki bir-birinə zid şeir poetikası baxımından, təbii ki, zid poeziya nümunələri araşdırmağa çalışılır. Bayaq da qeyd etdiyim kimi 21-ci əsr Cümhuriyyət dövründən, yəni şeirin ümumi xətlərinin ayrılmasından, Cümhuriyyətin elanından sonra, yəni 1940-cı illərə qədərki poeziya və 40-lar sonraki Türk poeziyasında köklü dəyişikliklər olmuşdur. Və Türkiyə Cümhuriyyətinin qurulmasında baş verən siyasi, iqtisadi, mədəni dəyişikliklər həmin dövrdə həm dövlət quruluşu sayəsində, həm də mədəniyyət və ədəbiyyatda baş verdi. Çünki millətçi, millətpərvər, vətənpərvər, müasir ədəbiyyat anlayışı hakim olmağa başladı və Osmanlı dövlətinin yerini demokratik dövlət quruluşuna verməsi hüquq sayəsində dəyişikliklər, latın əlifbasına keçid, kütləvi təhsil haqqında qərarlar və s. kimi köklü dəyişikliklər özün nəsrdə də xüsusən də poeziyada hiss etdirdi. Artıq müəyyən bir təbəqəyə müraciət edən, onların zövqünə oxşayan əsərlər yazan şair və yazıçıların yerini Cümhuriyyət dövründə qurulan kənd və institutların yardımı ilə yetişən bir təbəqədən, hər müxtəlif təbəqələrdən şair və yazıçılar almağa başladı və bu da ədəbiyyata ümumi bir adla, yəni məmləkət ədəbiyyatı adı ilə deməli qədəm qoydu. Xalqın problemlərini yeni demokratik dövlət qurmaq uğrunda verilən mübarizə İqtisadi çətinlik, yəni məmləkət ədəbiyyatının əsas mövzusu oldu. Bir sözlə, romantik şeiriyyətlə bəzənmiş, yüksək üslub ilə seçilən şeirin yerini yeni tip şeir, yəni xalqın dərdini, poeziyaya gətirilməsi, bir çox problemlərin qabardılması artıq bu məsələlər şeirdə öz yerini tutmağa başladı. Təbii ki, şeirin formasının dəyişməsi ilə onun məzmunu da dəyişdi. Hörmətli konferans iştirakçıları çox danışmaq olar, çünki burada yedi məşaləçilər haqqında danışmaq mümkündür, beş hecaçılar haqqında danışmaq mümkündür, yedi məşaləçilərdən danışıldı 28-ci ildə Yaşar Nabi Nayırın, Səri Siyavuşgilin, sonra Lütfi Bahşinin, Kənan Hüvusi Qurayın və sərilərin adını çəkə bilərəm. Həmçinin də 40-lar sonra 40-cı illər poeziyasında köklü dəyişikliklərin görülməsindən, yəni belə deyək də müəyyən çarpaz qafiyələrdən istifadə etməklə şeirə yeni bir formanın gətirilməsindən və bu zəmində də bu xüsusda da Sabri Asad Siyavuşgili, Ziya Osman Sapanın, Yaşar Nəbi Nayırın, yenə də Cevdət Qüdrətin və sərlərin adını çəkə bilərik ki, yedi məşğələçilər adı ilə adı altında deməli şeir cərəyanının nümayəndələri kimi təmsil olunurlar. Amma zaman azlığını, darlığını nəzərə alaraq bunlar təbii ki, tövsiyə edərdim ki, PDF variantına təklif olunan, təqdim olunan
deməli məqaləmizdə oxuya bilərsiniz. Çox sağ olun, diqqətinizə görə təşəkkür edirəm və hamıya uğurlar arzulayıram. Çox təşəkkür edirik. Biz də təşəkkür edirik sizə, Nuridə xanım. Azərbaycan Dillər Universitesi. Thank you, Dr. Nurida Muhtarzada. Next presentation belongs to Ruzia Safiyulina, Tatars Republic, Russia Federation. Please, Ruzia Safiyulina. Burada değildir galiba. Next presentation, Garenfil Rzaeva, Azerbaijan State Pedagogical University, Azerbaijan Devlet Pedagoji Üniversitesi Akçabedi Filiali, Halil Rzaoğlu Türk'ün Adımız Soyadımız poemasında milli özünü dərk ve soy köküne qayıdış ideyalarının təbliği. Buyurun, söz sizindir Garenfil Rzaeva. Baş müəllim Azərbaycan. Konferans iştirakçılarını salamlayıram. Çox sağ olun, mənə də söz verdiyinizə görə. Mövzunun artıq səsləndi. Xəlil Rzaoğlu Türkün Adımız Soyadımız poemasında milli özünü dərk və soy kökünə qayıdış ideyalarının təbliği. Qeyd edim ki, Xəlil Rza ötən əsrin 50-ci illərində yaradıcılığa başlayıb, 60-70-ci illərdə şair, sənətkar kimi yetişən, eyni zamanda mövcud cəmiyyətin siyasi rejiminin qoyduğu qadağalara məhəl qoymayan əsərləri və ictimai fəaliyyəti ilə siyasi rejime meydan oxuyan əsrin sonlarına doğru Azərbaycanın azadlığı və istiqlalı uğrunda necə deyərlər, sözün həqiqi mənasında öz yaradıcılıq və vətəndaşlıq qayəsinə çevirən mükəmməl xalq şairimiz olmuşdu. Yaradıcılıq içinə böyük məsuliyyət və tələbkarlıqla yanaşan daim axtarışda olan şairin bu xüsusiyyəti onun lirik qəhrəmanlarına da xas olan başlıca əlamət və keyfiyyət kimi görülməkdədir. Xəlil Rzaoğlu Türkün yaradıcılığının bir qolunu demək olar ki, onun poemaları təşkil edir. Xəlil Rzaoğlu Türkün həqiqata cəlb etdiyim Adımız Soyadımız poeması şairin milli zəmində yazdığı əsərlər sırasındadır. Poema müəllifin dərin düşüncələri ilə başlayır. Burada adlar və soyadlar Xəlil Rzanı narahat eləyən məsələlər kimi diqqəti önə çəkir. Adımız, soyadımız poeması 1965-ci ilə yazılmışdı. Qeyd etdiyim kimi şairin dərin düşüncələri ilə və bu düşüncələrin fonunda öz adının təhlili ilə başlayır sənətkar əsərinə. Xəlil Rza Xəlilov. Qeyd edir ki, Xəlil ərəbcə dost, Rza razılıq deməkdir, o isə rus şəkilçisidir. Və demək ki, öz adının təhlili ilə məsələyə başlayan Xəlil Rza Fars, Ərəb və Rus mənşəli adlarımızdan ürək ağrısı ilə, bir qədər də belə deyək ki, qəzəb hissi ilə söhbət açır və belə deyir ki, yönümüz başdan başa Ərəbədir, Farsadır, birazca da Rusadır. Bəs hanı olmayıb bu millətin öz adı, yada düşür Cabbarlı, 34 yaşlı dahi. Poema müəllifi böyük ehtiram hissi ilə xalqımızın dəyərli sənətkarı Cəfər Cabbarlını yada salır və onun ölməz əsərlərinin qəhrəmanlarının əməlləri ilə qoşa qanadlanan adlarındakı milliliyi göz önünə gətirir və odlar ölkəsində mənsubluğu ilə fəxr eləyir. Xəlil Rza Azərbaycan xalqının mənəvi həyatında önəmli yeri olan Abbas Qulağa Bakıxanovu, Mücəhid Əli Axundovu xatırlayaraq onları rəmzi mənada tora düşən ilkin ov adlandırır. Və deyir ki, nə qədər qat qarışdı, nə qədər hərc mərcdə adımız, soyadımız, diqqət elə, kimləri də ən böyük ustadımız, Bakıxanov, Axundov, da ilkin düşən ol. Ovlanıb toplananlar, üçbaşlı əjdahanın zəhmi hökmü altında yarımçıq yaşayanlar. Burada biz demək ki, müəllifin görürük ki, təkcə bu adlara istinad etməklə qalmır. Həmçinin ən dahi sənətkarlarımızın təfəkkürünün belə müəyyən tarixi dönəmlərdə əsarət altına alınması, onların elmindən, biliyindən, öz mənfəətləri üçün istifadə edən cütbaşlı əjdaha, yəni sənətkar onu adlandırır, cütbaşlı əjdaha və burada təbii ki, İran şahlığını və o dövrdə Çar Rusiyasının zülmündən söhbət açır. Poemanın hər sətrində ad və soyadlarımızı ögeyləşdirənlər, ona biganə qalanlar xair qəzəbinə tuş gəlir. Nədir şairi bu qədər nifrətə qərq eləyən? Bəlkə Azərbaycan xalqının min illər boyu çəkdiyi məşəqqətlər və bu məşəqqətlərə səbəb olanların məhz Ərəb, Fars və Rus olması. Çünki şair özü də qeyd edir ki, dərdimiz təkcə soyad olsaydı, bəlkə də mən bu qəmli şeiri yazmazdım. Şair deyir,
sevdiyim bir sənətkar var, Xoşkin abi. Xoşum gəlmir ki, saçıram onun soyad sonluğuna. Doktor Tağı Əranini öz qanına qəltan edən, Təbrizdəki tifilləri diri-diri oda basan, ağ günümə qəbir qazan faşistlərdən bir çəkilçi götürmüş o. Bir çəkilçi itirməmiş, namus qeyrət itirmiş o. Dinlə Fəthi Xoşkin abi, bugün sindən inqilablı alovludur, gücün varsa ta bilə dur, Fəthi, nifrət bəsləyirəm adındakı Fatihliyə. Şair Fəthi Xoşkin abiyə müraciətində qəzəbini ifadə edərkən əslində vətənimizi paramparça edən farslara nifrətini bəyan edir. Damarında din, düşmənə qarşı nifrət qaynayan şair doğmalıqla yadlığı burada qarşılaşdırır və bununla bədii təzad yaradır. Və yine bu məqamda o milli düşüncəni alqışlayır. Əli Rıza poemada ata-babalarımızdan bizlərə miras qalan Oğuz elinin öz övladlarına qoyduğu adlardan, şan-şöhrətli adlardan söz açır və Ataman, Alpamış, Alp Arslan, Araz, Bayburt, Bamsı Beyrək, Bahadur, Buras kimi adları sadalayır və İgid Ərən adları kimi bu adlardan sinə dolusu danışır. Və qeyd edim ki, poemada təkcə şair milliliklə məhdudlaşmır, yəni Azərbaycan xalqına məxsus xüsusiyyətlərlə məhdudlaşmır, eyni zamanda Türk ellərinin, Türk ulusunun sorağına düşür. Orada deyir ki, gəlsin Halay Pozan, Çingiz, Cığatay, bir yanı Türkiyə, bir yanı Altay, bir ucu Çin səddi, bir ucu Kərkük, zamandan qüdrətli, tarixdən böyük. Biləm, kök atmışam yer kürəsinə, qulaq as qəlbimin zəngüləsinə. Temada Xəlil Rıza'nın toxunduğu məsələlərdən biri dilimizdəki ümumişləklik qazanmış bəzi yad mənşəli, yəni əcnəbi mənşəli sözlərin dəyişdirilməsi ilə bağlı məsələdir. Hətta o, bunları bilməklə eyni zamanda kökə qayıdış ideyasını təbliğ eləməyə çalışırdı. Məsələn, müvəffəqiyyət əvəzinə uğur təklif edirdi. Müasir əvəzinə çağdaş, ittifaq əvəzinə birlik, işmə əvəzinə çağlayan, hadisə əvəzinə olay, dilşünas əvəzinə dilçi və s. kimi sözlərin yenidən adlandırılmasının əhəmiyyətini açıqlayırdı. Xəlil Rıza'nın nəzərində ana dili türkçülük və dövlətçiliyin rəmzidir. Dövləti və torpağı qorumaq həm də qayğı ilə mümkündür və o deyirdi ki, yallı bəbirlərim, xallı şirlərim, ulu babəklərim, cavan şirlərim, qəhrəman tomrisim, canım ciyərim, ildırım qılınçlı xətailərim, bu qədər ucaykən məni kim aldı, çıxdı caynağında kiçirtdi belə yanır bəbəkləri kinlə, qəzəblə. Temada müəllif yurdunun gözəl qızlarını da unutmur, ləyaqətli qızlarını da unutmur, onun müxtəlif adlar sadalayır, məsələn Aybəniz, Aypara, Alagöz, Bənövşə, Badam və s. kimi adları xatırlayır və bu adların doğmalığından danışır. Və adların Banu Çiçək və Burlaxatın adlarına gəlincə artıq bu adlardan İsmət, Qeyrət timsalı kimi bəhs eləyir. Kitab-ı Dədə Qorqud dastanının qəhrəmanı olan bu qadınların simasında Azərbaycan qadınının Azərbaycan qızlarının yüksək mənəvi əxlaqi keyfiyyətlərini göz önünə gətirir. Və bizim Kitab-ı Dədə Qorqudda hamımız o filmi də çəkilib yadımızdadır. Yazır orada, sənətkar qeyd edir ki, sənin pozmaq üçün ləyaqətini yağı kabab etdi mənim ətimi. Var ol, əziz anam, alqışlar sənə, əl kimi yanaşdın yad süfrəsinə. Üründən az qala daşıb tökülən qanlı göz yaşını qəlbinlə uddun, bala sevgisinin qaf zirvəsindən qadın şərəfini sən uca tutdun. Müəllif demək olar ki, poemanın sonluğuna doğru sinəsi vətənə məhəbbətlə döyünən, eyni zamanda döyüncü şeydə coşan bir şair qəlbinin çırpıntılarını bizə hiss etdirir. Biz bunu duya bilirik. Doğma Azərbaycanımızın səfalı güşələrini yada salan Xəlil Rıza Azərbaycanı günəşə, onun muğam mil düzünü isə cəhanın cənnətinə bənzədir. Torpağının altı üstü xəzini olan bir ölkənin adamlarının boyu niyə bu qədər cılızlaşıb düşüncəsi şairi rahat buraxmır. O düşünür ki, niyə görə mənim torpaqlarımın altı üstü xəzinə ola-ola ömürlərimiz qısa, insanların boyları isə gedə cılızlaşır. Bütün bu düşüncələr, biz görürük ki, əsər boyu ayrı sənətkarı narahat eləyən məsələlər bir deyil, bəlkə onlarladır. Və bütün bu narahat düşüncələr içində Xəlil Rıza'nı rahat buraxmayan Azərbaycan qadınının taliyi, onun çəkdiyi əzab-əziyyətlər, baxsız qırışan düşə həsrət olan üzlərdir. Bunlar günəş altında, taxtanın soyuğunda gecə gündüz dinçlik bilmədən çalışan qadınların pərişan halı şairi kədərləndirir. Şair yazır, mən şeir yazıram yenə bu səhər, mənə bir limonlu çay gətirirlər. O çayı özümə haram bilirəm, yadıma düşəndə çay yağam sənə. Qafiyə xətrinə sənəm söylədim, onda sənəmlik mi qalıb, nə bilib?
Halil Zavallı Türk'ün adımız, soyadımız payması mövzusu eyni zamanda qaldırılan problemlerin mahiyyəti baxımından aktual və düşündürücüdür. Əsərdə milli mənəvi dəyərlərimizə hörmət, soykökümüzə qayıdış meyilləri təbliğ olunur və qeyd edim ki, əsər aydın qayə və bir o qədər də təəssüf keçlik hissi ilə qələmə alınmışdır. Mən biraz çıxışımı yığcamlaşdırdım. Diqqətinizə görə təşəkkür eləyirəm və konfransın işinə uğurlar diləyirəm. Çox sağ olun. Çox təşəkkür edirik. Təşəkkürlər. Thank you. Next presentation, Leyla Gocayeva, Azerbaijan University of Languages. Grotesque Consciousness in Fiction of the Late 20s, Early 21st Centuries. Leyla Gocayeva, PhD student, lecturer in Azerbaijan University of Languages, please. Leyla is not here, so the presentation would be held by Tahrana Kudaverdiyeva. Tahrana Kudaverdiyeva, the Nakhchivan State University, Azerbaijan. Yes, Azerbaijan nağıllarında məkanın yuxarı aşağı əksinəliliyi əsasında təşkili. Buyurun, Tahrana Hanım. Salam, çox sağ olun, Səadət Hanım. Mənə söz verdiyinizə görə çalışacağım. Mən də məndən əvvəlki çıxış kimi qısa eləməyə çalışacağım. Mən ilk öncə konfransın işinə uğurlar diləyirəm. Bugün mən sizinlə Azərbaycan nağıllarında məşanın yuxarı aşağı əksinəliyi əsasında təşkilindən danışacağım. Bildiyimiz kimi yuxarı aşağı əksinəliyi kosmik təsəvvürlərin yaranmasında dünyanın strukturunun təsvirində əhəmiyyətli rol oynayır. Bu əksinəlik nağıllarda göy yer, yer, yer altı dünya, Gülistan İrəm və Zülmət dünyası şəklində təzahür edir. Nağıl məkanı əks qütblər üzərində qurulduğundan mifik varlıqlar da iki qütbə ayrılır, aşağı dünya və yuxarı dünyanı təmsil edən varlıqlar. O dünyanın bəzi varlıqları yerə insan yaşayan dünyaya gəlir, amma onların buradakı mövcudluğu müvəqqətidir. Bununla əlaqədar nağılların personajlarının bir dünyadan digər dünyaya şaquli yer dəyişmələri əks etdirən təsəvvürlərlə zəngindir. Məkanın şaquli təsvirinə uyğun olaraq nağıl strukturunun təşkili quyu, dağ, dərə, ağac kimi məkan elementləri ilə aktivdir. Nağıllar bu cür təsvirlərlə zəngin olsa da, məkanın sırf şaquli təsvirlər əsasında qurulduğu nağıllar azdır və bəlli sujetlərlə məhdudlaşır. Məkanın şaquli təsviri haqqında təsəvvürlər uğurlanmış üç saçlar və qız, güclü adam və dostları, oxvay, əbədi həyat axtaran gənc sujetlər əsasında qurulan nağıllar üçün xarakterdir. Təlqatlar məkanın üfüqü və ya şaquli təsvirinin xalqın sahib olduğu ərazinin xüsusiyyəti ilə əlaqələndirirlər və onların fikrincə dağlıq ərazilərdə yaşayan xalqlarda məkanın şaquli, düzənlik geniş çöllərə sahib xalqlarda isə üfüqi təsviri geniş yayılmışdır. Məkanın üfüqi istiqamətdə təsvirinin daha qədim olduğu qənaətindədirlər. Bu fikri biz sehirli və dini nağılların timsalında da görə bilərik. Yaranışı baxımından daha qədim olan sehirli nağıllarda məkan əsasən üfüqi istiqamətdə verildiyi halda sonrakı dövrlərdə formalaşmış dini nağıllarda isə əksinə çox vaxt şaquli təsvir olunur. Buna uyğun olaraq məkan daxilində yer dəyişmələrdə şaquli istiqamətdə verilir. Azərbaycan nağıllarında göy bir qayda olaraq 7 təbəqə şəklində təsvir olunur. Biz bunu tapdıq nağılı misalında da görə bilərik. Belə ki, tapdıq nağılında görə bilərik. Belə ki, biz bu nağılda yedi təbəqə şəklində təsvir olunur və bu qatların hər biri özünə məxsus fərdi dünyalar şəklində təsvir olunur. Qatların düzülüşü isə iyerarxi prinsipə əsaslanır. Yəni, aşağı varlıqlar aşağı təbəqədə, yüksək varlıqlar isə yuxarı təbəqədə təsvir olunur. Nağıl məkanının üfüqü təsvir olunduğu nağıllarda da yad məkan müxtəlif hissələrdən ibarət olur.
bir qayda olaraq bunlar biraz zəifləmiş şəkildə təsvir olunur. Gürcüstani İrəm zülmət dünyası təkcə yerləşdikləri yerə, sakinlərinə görə deyil, həm də əlamətlərinə görə bir-birinə ziddiyyət təşkil edirlər. Belə ki, Gürcüstani İrəm günəşlə bağlı olduğu üçün bura daxil olan elementlər işığı təmsil edir, amma digər onun əks qütbü isə şər qüvvələri təmsil edir. Digər nağıl isə Qəşəm Şahın nağılıdır ki, biz burada qəhrəmanın göyün dördüncü qatına çatdıqda nur gözünü o qədər qamaşdırır ki, ətrafa belə baxa bilmir. Bu nağılda təsvir olunan nur işıqlı dünyanın rəmzi kimi verilir, zülmət dünyasının rəmzi kimi isə şər işlər göstərilir. Maraqlıdır ki, əşkinələşlərdə məşana şamil olunan əlamətlər məşanın oynadığı rola, yəni onun müsbət və ya mənfi qütbü təmsil etməsinə görə məna qazanır. Məhz bunun nəticəsidir ki, Gürcüstani İrəmə şamil olunan əlamətlər, işıq, nur, xeyri, zülmət dünyasına şamil olunan əlamətlər, qara qaranlıq isə şəri təmsil edir. Nağıllarda xeyirxah adamlar üzü nurlu təsvir olunur. Məsələn, dini nağıllarda dini əxlaqı məzmun kəsb edərək günahsızlığın müqəddəsliyi rəmzi kimi təsvir olunur. Bundan əlavə qeyd etməliyik ki, göy məşanının sakinləri hamısı eyni yaşda təsvir olunur nağıllarda. Mən çıxışımı biraz da qısaltmaq məqsədi ilə tədqiqata cəlb elədiyim Tapdıq nağılı haqqında danışmaq istəyirəm. Belə ki, Tapdıq nağılında Gün xanımla qızı Şəms başları üzərində duran göz isminə görə bir-birindən fərqlənir. Gün xanımın başı üstündə ay, Şəmsin başı üstündə isə Ülkər ulduzu durur. Məkanın şəğuli təsviri zamanı keçidi təmin edən vasitələr xüsusi önəm qazanır. Məsələn, Qəşəm Şahın nağılında Bilqeyis Yəməni xilas etmək üçün qəhrəmanı göyün 6-cı qatına Cinlər Padşahının verdiyi kesimbənd at vasitəsilə qaldırır. Nağıl məşanının yuxarı-aşağı əsnələri üzərində qurulduğu Tapdıq nağılı maraqlı strukturu ilə diqqətimizi cəlb edir. Nağılın əsasında zehri nağıllardan bizə yaxşı tanış olan uğurlanmış qızın xilas olmasından bəhs edən sujet durur. Amma həmin sujet gün və ay haqqında əfsanədən istifadə olunmaqla çox maraqlı şəkildə bizə təqdim olunur. Azərbaycan folklorşünaslığında Tapdıq nağılına fərqli yanaşma vardır. Belə ki, Əfsələddin Əsgər Tapdıq obrazının yeri demonik varlıqlardan tənzimləşmək üçün göydən yeri atılan Tanrı övladı silsiləsindən aid edir. Tufan dilin bəzi atributundan çıxış edərək onun ildırım tanrısı olduğunu qeyd edir. Əslində bu izah personajın kontekstdən qoparılaraq verilən izahıdır. Tapdıq nağılında dünya iki qütbü təsvir olunur. Bu qütblərdən biri Gün xanımın hakim olduğu Gürcüstani ilə, digəri isə Tufan Demin padşahlıq etdiyi zülmət dünyasıdır. Zülmət dünyası adından da göründüyü kimi qaranlıq dünya, yeraltı dünyanı təmsil edir və əksinəliyin digər ucunda duran məkan kimi mənfi rol oynayır. Tapdıq nağılında yer Gürcüstani İrəm və zülmət dünyasının arasında yerləşən orta dünya kimi təsvir olunur. O, digər dünyalarla Qaf dağı vasitəsilə birləşir. Məhz buna görə də Qaf dağı bu dünyalar arasında vasitəçi rolunu oynayır. Tapdıq nağılında biz gün xanımla Tufan divin Qaf dağında bir-biri ilə görüşməsi, vaxtlarının çoxunluğunun Qaf dağında bir yerdə kesilməsi, Tapdığın Gürcüstani İrəmə məhz Qaf dağı vasitəsilə daxil olması kimi təsvirlərdə dağın bu dünyalar arasında birləşdirici rol oynadığı qənaətinə gəlirik. Nağıllarda məsafənin uzaqlığı məşan elementlərinin sayı ilə müəyyən edilir. Belə ki, bu nağıllarda dağ nə qədər çox hissəyə parçalanırsa, bir o qədər də çox uzaqlıq hissi ifadə edir. Belə ki, Gürcüstani ilə məzumət dünyası arasında yerləşərək dünyanın ortası, dünyanın mərkəzi mövqeyində çıxış edir. Tapdıq da yeri təmsil edən personaj kimi diqqətimizi cəlb edir. Məkanın şəğul istiqamətində qurulduğu nağılların azıq təşkil etməsinə baxmayaraq, yuxarı aşağı tübərkmən nağılların formalaşmasında iştirak edən əsas əstinərişlərdən biridir. Sehli nağıllarda o yer göy, Gürcüstani ilə zülmət dünyası, dini nağıllarda isə əbədi və fani dünya, paç və günaha batmış məkan şəklində cəzər edir. Belə işlə, məkan elementlərinin təhlil göstərir ki, nağıllarda məkan, qədim insanların dünyaya, ətraf aləmə baxışına özündə əks
insanlarda məşanın xüsusiyyətlərini öyrənilməsi, qədim insanların həyata, dünyaya baxışını, onun inşaatını izləməsinə, bu gün təxtəşrur şəkildə hafizəmizdə yaşayan məkan elementlərini başa düşməyə bizə kömək edir. Diqqətinizə görə sağ olun. Bu qədər. Teşekkür ederek Tarana Hanım, teşekkür ederek. Çok sağ olun. Next speech, Vazifa Hudayeva, Baku State University, and the National Academy of Sciences of Azerbaijan, Fizuli Institution of Manuscripts. Şimdi Vazifa Hudayeva, Ali Bey Hüseyinzade'nin eserlerinin neşri tarihinden konuşacaktır. Buyurun. Herkes salamlayıram. Çok teşekkür ederim. Burada çok değerli məlumatlar dinledik. Teşekkür ederim herkese. Ve düşünürüm ki, mən kısa tezis kimi keçim. Hakikaten kısa tezis kimi keçeceğim. Yani sözde değil. Burada mən məqalə vermişim. Ali Bey Hüseyinzadənin eserlerinin neşri tarihi hakkında vermişim. Ali Bey Hüseyinzadə her iki dövlətdə, Türkiye'de ve Azerbaycan'da kifayet kadar nüfuza ve mövqeye sahip bir şəxsdir. Yani bunu herkes bilir. Sadece burada bazı şeyleri qeyd eləmək istəyirəm ki, Azerbaycan'da Ali Bey Hüseyinzadəyə olan münasibət bir mənalı olmayıb. Heç vaxtı. Ama Türkiye'de həmişə bir mənalı olur. Türkiye'de o həmişə əziz olur. Türkiye'de heç vaxt təqiblərə uğramayıb, həmişə sevilib və araşdırılıb. Azərbaycanda isə müstəqilliyi əldə etdikdən sonra onun haqqında sənəd kütləsi və axını artmağa başladı. Yəni biz 90-cı ildə müstəqilliyimizi əldə etdikdən sonra. Ona qədər belə düzdür, mənfi münasibət olsa belə araşdırma müstəvisində hər zaman qalmışdır. Araşdırma müstəvisindən düşmə, mənfi obrazda olsa belə araşdırma müstəvisində qalmağı belə yəni onu tanıtdırdı yəni cəmiyyətə ki, bu insanın arzuları nə idi, siyasi fəaliyyəti nədən ibarət idi, nə istəyirdi və milli kimliyini axtaran bir şəxs idi. Qısa bir zamanda Türkiyədə yaşadığı vaxtda Türkiyə dövlətinin etibarını və nüfuzunu qazandı və yəni o dərəcədə qazandı ki, bunu hətta Azərbaycanda 1926-cı ildə Türkoloji Qurultayda Türkiyəni təmsil edən bir şəxs kimi təsəvvür edin, Azərbaycandan mühacirət eləyib şəxs Türkiyə və oradan gəlib öz ölkəsində Türkiyəni təmsil edir. Yəni bu çox mənzərə göz qabağındadır, yəni belə. Və həmin dövrdə Azərbaycanda həmin şəxsin əsərləri çap olundu 26-cı ildə ki, konfransdakı, o qurultaydakı çıxışı ilə əlaqədar. Ümumilikdə isə deyə bilərəm ki, Ali Bey Hüseyinzadə əsas Türkiyədə araşdırılıb, Əli Heydər Bayat tərəfindən onun haqqında iki kitab həsr eləyib. 1992-ci ildə bir kitab çap olunub. Azərbaycanın yiğit evladı Əli Bəy Hüseyinzadə. Digər də Əli Bəy Hüseyinzadə adlı 1998-ci ildə çap etdirdiyi kitabdır. Burada ədibin əsərlərini. Biz bunu mən belə Əli Bəy Hüseyinzadə universal şəxsiyyət idi, bunu hamı bilir. Yəni o təkcə publisistika ilə məşğul olmurdu, jurnalistika, siyasət, tibb elmi haqqında onun məqalələri var, tibbi ensiklopediya, həm rəssamlıq sahəsində. Yəni universal şəxsiyyət demək olar, yəni bu şəxs haqqında. Eyni zamanda da hamımızın bildiyimiz o hansı ki müqəddəs bayrağımız, üç rəngli bayrağımızın ideya müəllifidir. Mən həmin şəxsi çox sevdiyimə görə və bunu araşdırmaqdan yorulmuram, arxivlərə getməkdən yorulmuram. Türkiyə arxivləri ilə əlaqə saxlayıram. Təşəkkür edirəm orada mənə kömək edən professorlara, Ege Universitetinin müəllim heyətinə, professor heyətinə, eyni zamanda Azərbaycana göndərib onun qızı Feyzavər xanım bütün onun fondunu Azərbaycana hədiyə elədi. İstiqlal Muzeyində saxlanır 2017-ci ildə üzr istəyirəm. Eyni zamanda müstəqilliyimizi əldə etdikdən bəri Əli Bəy Hüseyinzadə münasibət çox gözəldir, yüksək dövlət səviyyəsində prezidentimiz onun yubileyinin keçirilməsi haqqında sərəncam verdi 2014-cü ildə. Daha sonra Əli Bəy Hüseyinzadənin əsərləri 2019-cu ilin may ayında Nazirlər Kabinetinin qərarı ilə əsərləri dövlət varidatı hesab olunan 35 şəxsdən biridir.
yəni 2019-cu ilin may ayında belə bir qərar çıxdı. Əsərləri dövlət varidatı elan edilmə edilsin. Bu şəxslərin 35 nəfərdir, biri də Əlbəy Hüseynzadədir. Mən təşəkkür edirəm məni dinlədiyinizə görə. Düşünürəm ki, bugünkü konferansımız çox məhsuldar idi. Təşəkkür edirəm hər kəsə. Biz de teşekkür ederiz, değerli Vazife Hanım. Şimdi sözü vereceğim Günay Valibeyli'ye. Ama ondan sonra kimse kaldıysa bana yazın, listeme salın. Ve ondan sonra vaktimiz kalırsa biz öbür sesiyalara, seksiyonlara geçip dinleyebiliriz. Günay Valibeyli, Western Caspian University. Her presentation manifestation of the Oedipus complex in literature. Please, Günay Hanım. Herkese salamlayıram. Mənə söz verdiğiniz için teşekkür ederim. Çıxışım İngilizce olacak. Ümid edirəm ki, etiraz olmayacak. There we'll talk about the relationship and connection of psychoanalysis and literature, and I will talk about Oedipus complex. Psychoanalysis, a speculative system, it's not the idea or a dream at all, but it's a science and practice. And psychoanalysis is the middle ground between philosophy and medicine. And according to Freud, the mouth is the first organ to which pleasant emotions are attached. And the baby longs for pleasure that does not depend on the need for food. And Freud noted that boys develop a tendency toward their mothers at the age of about 3 to 5. In addition, they tend to view their fathers as dangerous rivals. And according to his theory, the Oedipus complex is a child's subconscious rivalry with the same-sex parent and subconscious romantic feelings toward an opposite sex parent. And nevertheless, at the same time, the child is afraid that his father will punish him. And as a result, boys develop a sense of motherhood. It's as if he always trying to protect his mother from his father. And he thinks that his father will take his mother away from him. And during this period, boys begin to think, if I act like my father, my mother will be closer to me. And the Oedipus complex, a psychoanalytical theory, was described by Sigmund Freud in his 1899 book, The Interpretation of Dreams, like the Universal Desire and Unconscious Scene and a Human Psychological Phenomenon. And it's no coincidence that, according to Sigmund Freud, the Oedipus complex took root in the three most. Of course, there are a lot of works in literature that they are related to Oedipus complex, but here we will talk about the Oedipus Rex by Sophocles and Hamlet by Shakespeare and the Brothers Karamazov by Fyodor Dostoevsky. And also I added Sons and Lovers by Lawrence and also Metamorphosis and the Letter to the Father by Kafka. And in the tragedy of Oedipus Rex, one of the masterpieces of ancient Greek drama, the appearance of the psychological shocks of the hero who killed his father and married his mother existed as a means of artistic expression. And the content of the tragedy also shows that this work of Sophocles is a bit complicated and confusing at all. And praising man's greatness and mental and moral strength and through Sophocles' work, he also believed that his abilities were limited and that his will depended to a certain extent and anger. And King Oedipus his life, and because he opened his eyes and he may not be considered as a tragic hero because he tried to oppose his destiny. He wanted to prevent what he believed, and he didn't want to marry to his mother and to kill his father at all. But according to Freud, the son wants to kill his father because of his love for his mother, attachment to her, and desire to take his first place.
And Freud made this decision after some research. However, this provision has not gone unnoticed. And we can see another manifestation of the Oedipus complex in the works by Franz Kafka, the German modernist literary. And in general, Kafka's relationship with his father was influenced by the difficult moments of his childhood, because just one moment in his childhood made him the great Kafka in German literature and also in world literature. Because in Metamorphosis, we see that Gregor Zamza was killed, at least killed by his father. And in Letter to the Father, we see the personal statement of Kafka about his father and childhood, that it was his own statement that he says, in my dreams, I remember my father taking a knife in my hand, and I want to kill him with this knife, and also I want to protect him. So here we see two different kinds of statements, that he wants to protect his father with their blood relationship, and he wants to kill him because Oedipus complex is now just appears in his psychology, and because he made bad childhood for Kafka himself. And the Oedipus complex is described in Kafka's work, not directly, but indirectly. So we see they're not the father killer like Oedipus himself, and we see this in a direct way. And another one, the last one, is Sons and Lovers by Lawrence. He was also played main role in English modernist literature. And here we have one mother character, Gertrude Morrill, and the son, Paul. Their relationship is not like mother and general mother and son relationship, because they also had some autobiographical signs through this novel, because Lawrence himself, he lived a bad childhood because he had an alcoholic father. And that's why he felt this complex inside of his soul, and he transferred this psychology to his literary works. Majority of his works are describing under the Oedipus complex. And here we see so ill relationship between mother and son, because mother doesn't want to take his son just away from her, and the son also thinks that this relationship is like the chain, because he can't give his soul to any other woman because of his mother. And so at the end, in this work, Paul hates his father and understands that this harm of his excessive love for his mother, excessive love from leading him into the abyss, and that's why he gave him a big amount of morphines at the end. And there are many more examples of the Oedipus complex in the literature, but not all of these works cover all the consequences of suppressing the father's hatred in the Oedipus complex. And in addition to the above, before identifying with the father, it's necessary to point out that the ego has a solid place in a person. And in general, Sigmund Freud's theory of psychoanalysis has been criticized for being too simple, that is insufficient to explain such a complex and confusing conception as the human mind. And in addition, Freud's place in the scientific and philosophical, literary and religious views and theories of the 20th century and its in culture is many of Freud's theories, especially the Oedipus complex, profoundly affected art, literature, and public thoughts. So this is the end. I don't want to make it long. Thanks a lot for your attention. Thank you. Thank you, Günah Hanım, for your presentation. It was very interesting to listen about the Oedipus complex in literature. Benim listemde bu son idi. Söz vermediğim kişi kaldı mı? Kalmadı bence. Siz başka sesyalara koşulabilirsiniz şimdi. Yani break roomlara bakarsınız, hangisini isterseniz ona koşulabilirsiniz. You can join any breakout room you want and listen there. Thank you for your presentation, for all your contributions. Teşekkürler. Herkese teşekkür ederim. Güzel your presentations. See you.
Buradan çıkıp başkasına girebilirsiniz. Çok sağ olun. Teşekkür ederim. Minnettar. Çok... Sağ olun Saadet Hanım. Sağ olun. Thank you.